İraqdakı İran dəstəkli Hizbullah briqadaları Mahmud Rida Əl-Aracının rəhbərliyi altında PKK terror təşkilatı ilə birləşərək Sincar gücü adında yeni birlik yaradıblar. Kanal 13 xəbər verir ki, yeni birlik Türkiyə ordusunun Sincar əyalətində keçirəcəyi əməliyyatlara qarşı Cənubi Sincarda artıq hərbi təlimlər keçməyə başlayıb. İran Xarici İşlər Nazirliyi rəhbəri Cavad Zərif Türkiyənin İraq və Suriyadakı hərbi varlığını qəbul etmədiklərini bildirib. Onu da qeyd edək ki, bir müddət əvvəl Amerika Birləşmiş Ştatları Hizbullah terror təşkilatını özünün siyahısından çıxarmışdı.